Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Xırdalanda Avpark yaşayış kompleksində belə bir mənzilimiz satışa çıxıb. Bu mənzil yerləşir Avparkda, 7 mərtəbəli binanın 7-ci mərtəbəsində. Hal-hazırda evin dəhlizini çəkib göstərəm sizə. Belə bir dəhlizi var evin. Dəhlizdən solda belə bir mətbəx yer alıb. Bura mətbəxi deyil. Burada yerləşir evin bir otağı. Nəzərinizə çatdırım ki, mansard tiplidir. 47 kvadratdır. Münasib qiymətə satılır. Qiyməti 31 min manatdır. Deməli, 7 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Mənzildə gördüyünüz kimi yaşayış var hal-hazırda. İndi evin belə bir sanitar qovşağı yerləşir. Deməli, bir otağın iki otağı düzəlmədir. İndi ikinci otağı da təqdim edəcəm sizə. Burada yerləşir evin ikinci otağı. Qədərincə geniş otaqdır gördüyünüz kimi. Yenə təkrar edirəm, 47 kvadratdır, 1-2-yə düzəlmədir. 7 mərtəbənin 7-ci mərtəbəsində yerləşir. Tam təmirlidir. Mansard tiplidir. Qiyməti 31 min manatdır və ya hal-hazırda cüzi endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.